Yox, hələ babı, ya babı yazır. Ola sufilər olub da, dərvişlər. 13-cü əsrin abidəsidir bu. Ümumiyyətlə keyfiyyətə belə narazılıq yoxdur, razıdırlar memarlar qrupu. Mədəniyyət Nazirliyi. Mədəniyyət Nazirliyinin obyektidir bu. Yəni ki, qorunur. Bəli, qorunur. Bəli, UNESCO siyahısına daxil olan obyektdir. Bəli, bu o obyektlərdəndir. Onun içərisini gördünüz, içərdə mihrab vardı. O heç yox idi, təzələn olacaqmış. Aha, nə gözəldir. Keçən il birdən-birə yox.